Naxırdan olan şəhər 2 nömrəli tam orta məktəb təhsildə inkişaf və innovasiyalar üzrə keçirilən qrant müsabiqəsinin qalibi olub. Eydər Əliyev mərkəzində keçirilən konfransda Naxırdan olan şəhər 2 nömrəli tam orta məktəbin direktoru Ədalət Camalova çıxış edərək bildirib ki, Təhsil Nazirliyi tərəfindən qrant müsabiqə 2 nominasiya üzrə elan olunub. Fərdi və ümumi məktəb kateqoriyası üzrə qrant müsabiqəsinin məqsədi təhsil məsələlərində və təhsil verənlərdə sağlam rəqabəti və innovativ fəaliyyəti stimullaşdırmaqdır. Naxırdan olan şəhər 2 nömrəli tam orta məktəb hər zaman Abşeron rayon məktəbləri arasında müəllimlərin savadlığı və fəallığı ilə seçilib. Təhsildə inkişaf və innovasiyalar üzrə birinci qrant müsabiqədə Naxırdan 2 nömrəli tam orta məktəbin müəllimi Elnara Həsənova fərdi nominasiya üzrə qalib gəlib. İkinci qrant müsabiqədə isə Elnara Həsənova yenidən ümumi məktəb kateqoriyası üzrə dinamik təhsil adlı layihənin qalibi olaraq bütövlükdə Abşeron rayonu üzrə 400 nəfər ingilis dili müəlliminə bir ay müddətində təlim keçib. Həmçinin dinamik təhsil layihəsi iş prosesində müasir təlim texnologiyalarının tətbiqi mövzusunda qalib seçilib. Daha sonra layihənin təlimçilərindən biri həmçinin Jolly Phonics proqramının Azərbaycandakı monitoring və qiymətləndirmə üzrə baş mütəxəssisi Rəsmiyyə Bədirova çıxış edib. Bildirilib ki, layihənin əsas məqsədi müəllimlərə elektron resurslardan istifadə edərək interaktiv təlim metodlarının öyrədilməsidir. Respublikada kurikulum standartları əsasında bu il 11 illik zəhmətin nəticəsi olaraq orta məktəblərin 9-11-ci sinif buraxılış imtahanlarında xarici dildən 4 bacarığa əsaslanan testlər hazırlanacaq və şagirdlər dinləyib anlama, oxu və yazı məzmun xətlərinə əsasən imtahan verəcəklər. Konfransda ELT Skills proqramı üzrə bölgə mütəxəssisi Petros Korbakis, Hindistan, Yunanistan, Sudan, İspaniya və Qambiyadan olan qonaqlar layihə haqqında öz fikirlərini səsləndiriblər. Abşeron rayon təhsil şöbəsinin müdiri Nazilə Məmmədova çıxış edərək təhsildə inkişaf və innovasiyalar üzrə keçirilən qrant müsabiqəsinə görə təhsil naziri Ceyhun Bayramova öz minnətdarlığını bildirib. Sonda təlim üzrə ən yaxşı müəllimlərə sertifikatlar təqdim edilib. Gülü Abbasova, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.